Şəhid ailələrinin üzvləri, eləcə də qazilərimizə hər yerdə diqqət göstərilməlidir. Bu həssas qruptan olan vətəndaşlara, daha doğrusu borclu olduğumuz insanlar üçün növbəti tibbi aksiya Saatlıda baş tutub. Saatlı ilə yanaşı İmişli və Sabirabad rayonundan olan şəhid ailələrinin üzvləri, eləcə də qazilərə təmənnasız xidmət göstərilib. Tibbi aksiya Saatlı rayon mərkəzi xəstəxanasında baş tutub. Saatlı, Sabirabad və İmişli rayonlarından 150-dən çox şəxsə tibbi xidmət göstərilib. Bizə diqqət ayrıldı, müayinələrdən keçdik, reseptlər yazıldı və Yaşad Fondunun vasitəsilə dərmanlar bizə ödəniləcək. Ailəmi gətirmişəm, ailəm hal-hazırda müayinədən keçir. Çox sağ olsun dövlətimizi. Bizə bu cür qayğı göstərirlər. İmişli rayonundan gəlmişəm. Əsəb sistemində problem var. Müayinə üçün gəlmişəm. Çox gözəl layihədir. Göz müayinəsindən keçmişəm. Malcə yazılıb, eynək yazılıb mənə. Və yoldaşımı gözləyirəm ki, burada nevropatologdan keçəcək. Aksiyaya paytaxtın müxtəlif dövlət və özəl tibb müəssisələrindən 20 ixtisas üzrə 35 könüllü həkim qatılıb. Şəhid ailələrinin üzvləri və qazilər müayinə olunub. Nəticələrə əsasən müvafiq müalicə kursları təyin edilib, dərman preparatları verilib. Şəhid ailələrinin və qazi ailələrinin yaxınlarının tibbi müayinəsi üçün gəlmişik könüllü olaraq. O bizim insanlıq, vətəndaşlıq, həkimlik borcumuz olaraq buradayıq. Bundan sonraki dönəmdə də lazım olan regionlara biz səfərlər edəcəyik. Çox yüksək səviyyədə ultrasəsdən, elektrokardioqramadan, ondan sonra ekokardiografiyadan, yəni bütün müayinə üsulları, qanın umum analizindən tutmuş hər bir şeyə qədər təmin olunubdur. Hamısı yoxlanılır və nə yardımlar lazım olunur, varsa onlar icra olunur. Tibbi aksiya Regional İnkişaf İctimai Birliyinin, Könüllü Həkimlər Asosiasiyasının və Təbibin təşkilatçılığı ilə keçirilib. Burada məqsəd ondan ibarətdir ki, regionlarda şəhid ailələrində olan hər hansı bir tibbi problem varsa onları aşkarlamaq və müayinə etmək və lazım olursa biz burada həmin müayinənin nəticəsində uyğun olaraq biz həkimlər deməli, müalicə kursu təyin edirik, dərmanlara təmin edirik. Həmçinin lazım gəldikdə isə, əgər hər hansı bir problem aşkarlanarsa, biz Bakı şəhərinə həmin xəstələri dəvət edirik və özəl və dövlət müəssisələrində onların cərrah əməliyyatlarını təşkil edirik. Qeyd edək ki, növbəti tibbi aksiya Ağdamın Quzanlı qəsəbəsində təşkil ediləcək. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Nuray Mustafa, ASTV Xəbər.